Amerika İcmalı proqramında xoş gördük. Vaşinqtonda Amerikanın səsinin televiziya studiyasında Dilşad Əliyarlıdır. Bugünkü proqramın əsas mövzuları ilə tanış olaq. We are grateful for Poland's leadership on defense spending and burden sharing in NATO. Prezident Trump ABŞ-ın Polşada daimi hərbi baza yaratmaq istədiyini bildirib. Partiyalar və ya başqa namizədlər və səs qazanacaqlar. Amma ki, biz Azərbaycanın aparıcı qüvvəsini öz siyasətimizə cəlb edə bilsək və biz buna yaxınlıq, bəlkə də nail olmuşuq artıq. Real partiyasının sədri İlqar Məmmədovun Amerikanın səsinə müsahibəsi. Azərbaycan tərəfinin qazancı bununla da məhdudlaşmır. Neft Araşdırmaları Mərkəzinin rəhbəri İlham Şaban Azərbaycanın beynəlxalq neft şirkətləri ilə həyata keçirdiyi layihələrdən danışır. New Yorkda foto yarmarka, dünyadakı sosial problemlər foto şəkillərdə. Prezident Donald Trump bu həftə Ağ Evdə Polşa prezidenti Andrzej Dudanı qəbul edib. İki tərəfli danışıqların diqqət mərkəzində ticarət, hərbi əməkdaşlıq və təhlükəsizlik məsələləri olub. Prezident Trump bildirib ki, Birləşmiş Ştatlar Polşada daimi hərbi baza yaradılması məsələsini nəzərdən keçirir. Vaşinqtonda Ağ Evdə keçirilən görüş zamanı Prezident Donald Trump və Polşa Prezidenti Andrzej Duda iki ölkə arasında müdafiə və hərbi sahələrdə əməkdaşlığın gücləndirilməsi haqda razılıq əldə edib. Biz Polşa rəhbərliyinə müdafiə xərcləri və NATO-nun yükünün bölüşdürülməsinə görə minnətdarıq. Mən Polşa NATO müdafiə xərclərinə dair öhdəliklərin bölüşdürülməsini yüksək qiymətləndirirəm. Şadam ki, ölkə üzərinə götürdüyü 2% minimum kimi öhdəlikdən daha artıq maliyyə xərcləməyi planlaşdırır. Polşa lideri ABŞ prezidentini Polşada daha artıq əskəri qüvvə yerləşdirməyə dəvət edib və onu Varşavanın Rusiya tərəfindən işğalçılıq siyasəti hesab etdiyi təhlükənin qarşısını almaq üçün Amerikanın daimi hərbi bazasını yaratmağa təşviq edib. Andrzej Duda hətta xərclərin kompensasiya edilməsi məqsədi ilə 2 milyard dollardan artıq vəsait təklif edib. Mən cənab prezidentlə danışanda gülümsəyirdim. Mən dedim ki, Amerikanın Polşada daimi bazasının yaradılmasını çox istərdim. Biz onu Trump klası adlandırardıq. Mən tam əminəm ki, bu mümkündür. Mən əminəm. Polşa mart ayında hərbi qüvvələrin modernləşdirilməsi məqsədi ilə ABŞ-dan 4,75 milyard dollara Patriot müdafiə sistemini almaq haqda müdafiə sahəsində tarixdə ən böyük müqaviləni imzalayıb. Keçən həftə Rusiya soyuq müharibə dövründən sonra ən böyük hərbi manevrlər keçirib. İlk dəfə olaraq hazırda ABŞ-la münasibətləri gərgin olan Çin də Rusiya ilə manevrlərdə iştirak edib. Birləşmiş Ştatlar İraq və Suriyada İslam dövləti qrupunun tam məğlub edilməsinə yaxın olduğunu bildirir. Lakin rəsmilər yaxın gələcəkdə ABŞ hərbi qüvvələrinin bu ölkələrdən çıxarılmasını planlaşdırmır. Hərbi qüvvələrin bildirdiyinə görə ABŞ-ın bölgədə əsas missiyası sülhün təmin edilməsindən ibarətdir. Bu həftə eyni zamanda Rusiya və Türkiyə Suriyanın İdlib vilayətində təhlükəsizlik zonasının yaradılması haqda razılıq əldə edib. Suriya hökumətinin Rusiyanın dəstəyi ilə 7 il davam edən müharibədə itirdiyi ərazilərin nəzarətini geri almaq üçün apardığı hərbi kampaniyadan sonra İdlib Suriya müxalifətinin son istehkamı olaraq qalır. Hələb və üsyançıların nəzarət etdiyi digər ərazilərə hücumlar Suriyadakı humanitar böhranı dərinləşdirib. İdlibdə isə daha da pis fəlakətin baş verəcəyi təxmin edilir. Birləşmiş Millətlər Təşkilatının Suriya üzrə xüsusi nümayəndəsi sülh zəmanətçiləri olaraq Rusiya ilə Türkiyə arasında əldə olunan razılığı alqışlayıb. İndi ki, belə bir razılıq var, siyasi prosesi sürətli bir şəkildə irəlilətmək üçün heç bir səbəb yoxdur. Rusiyanın BMT-dəki nümayəndəsi isə onunla razılaşmır. Staffana demək lazımdır ki, zəmanətçilər təzyiq göstərmək üçün təhlükəsizlik şurasından istifadə etməyə dəyməz. Onlar siyasi proses üçün bu palatdakı hər kəsdən daha çox iş görür. Siz prosesə başçılıq etməli deyil, onu asanlaşdırmalısınız. ABŞ nümayəndəsi Rusiyanın Suriyadakı müharibəyə dinç həll yolu tapmaqda maraqlı olub olmadığını sual edir. Əgər Rusiya Suriyada sülhü bərpa etmək istəyirsə, İran və onun yarı hərbi qüvvələrinin Suriyanı həmişəlik tərk etmələrini təmin etməlidir. Onların gedişi ilə regionu daha geniş münaqişənin baş vermə riski də yox olacaq. Hər kəsi maraqlandıran sual isə hazırki razılığın nə qədər davam edəcəyidir. Birləşmiş Ştatların Suriyanın şimal-şərqində yerləşən Mənbic ərazisində təxminən 2000 qoşunu var. Ordu sözçüsü deyib ki, Birləşmiş Ştatlar orada 3 rolə sahibdir.
IŞİD-i məhv etmək, yerli qoşunlara təlim keçmək ki, onlar nəzarəti ələ alsınlar. Bundan sonra isə ümid edirik ki, Cenevrə prosesi başlayar. Mən bilirəm ki, münaqişədəki tərəflər sentyabrın 14-də Cenevrədə görüş keçirib. Mən görüşün detallarını bilmirəm, amma hazırda gördüyümüz iş ona əsaslanır. Çərşənbə axşamı müxbirlərin önündə çıxış edən ABŞ prezidenti Birləşmiş Ştatların Suriyadakı rolu ilə bağlı bunları deyib. We have done a tremendous job in Syria and in that region. Biz Suriya və regionu IŞİD-dən təmizləmək üçün möhtəşəm işlər görmüşük və həmin işi baş çatdırmağa çox yaxınıq. Daha sonra isə biz ondan sonra nə edəcəyimizə qərar verəcəyik. Bu arada isə belə görünür ki, Suriyada 7 ildir davam edən müharibəyə həll yolu tapmaq çox çətindir. Siz Vaşinqtondan Amerika İcmalı proqramını izləyirsiniz. Real Partiyasının sədri İlqar Məmmədovun avqust ayının 13-də 5 il yarım həbs cəzasını çəkdikdən sonra 2 il şərti olmaqla azadlığa buraxılması Azərbaycanın siyasi-ictimai həyatında ən mühüm hadisələrdən biri kimi qiymətləndirilir. Beynəlxalq ictimaiyyət onun azad edilməsini alqışlayıb, lakin ona tam bəraət verilməsini çağırıb. İlqar Məmmədovla Azərbaycanda demokratiyanın durumu və Real Partiyasının siyasi kursunu müzakirə etmişik. İlqar bəy, xoş gördük. Mən sizi Vaşinqtondakı studiyamızdan salamlayıram. Və müsahibəyə bu sualla başlamaq istəyirəm. Son 5 il yarım ərzində beynəlxalq ictimaiyyət sizi Azərbaycanın ən tanınmış siyasi məhbusu adlandırırdı. Artıq həbs həyatı arxadadır və siz azadlıqdasınız, müxalifətçi siyasi partiya lidersiniz. Bu statusda özünüzü necə hiss edirsiniz? Çox komfortlu bir tərəfdən, çünki istədiyim işlə məşğulam. Digər tərəfdən komfortdan söhbət gedə bilməz, çünki işlədiyimiz, çalışdığımız mühit çox repressivdir və insanlar ard-arda bilirsiniz ki, təqib olunur, həbslərə atılır və bugün də bu proses davam edilir. Mənim azadlığa çıxmağımla Azərbaycanda həyata keçirilən repressiv siyasət nə dayandırıldı, nə təxirə salındı, nə ertələndi. O necə vardı, elə də davam edir. Ona görə bir tərəfdən yenə də deyirəm, bildiyim, bacardığım işlə məşğul olduğum üçün özümü kifayət qədər komfortlu hiss edirəm. Digər tərəfdən mühitin olduqca repressivliyi səbəbilə əlbəttə ki, əziyyətləri görürəm və hiss edirəm. Və yaşayırıq. Sizin həbsdə olduğunuz 5 il yarım müddət ərzində Azərbaycanda hansı dəyişikliklərin olduğunu qeyd etmək istərdiniz? Siyasi partiya lideri kimi bu dəyişiklikləri necə ünvanlamağı düşünürsünüz? Azərbaycanda əsas dəyişiklik, mən dəfələrlə dedim, bunu insanlar artıq qulaq asırlar, eşidirlər. Dünya, Azərbaycanda baş verən problemləri tanıyırlar, dinləyirlər. Əvvəllər bu biraz az idi. İnsanlar əvvəlki siyasi proseslərin bəziləri acısını yaşayırdı, bəziləri hər hansı bir başqa səbəbə kənar düşmüşdü ictimai siyasi həyatdan. İndi mən hiss edirəm ki, cəmiyyətdə yeni bir enerji var. Bu enerji yeni nəsildən gəlir. Yeni nəslin daha çox enerjisidir, amma yeni nəsil deyəndə mən təkcə yaş baxımından demirəm, sadəcə şuur, təfəkkür, düşüncə baxımından yeni nəslin enerjisidir. O adamlar hansı ki, iş yerləri açmaq istəyirlər, özləri peşəkardırlar, özləri yaxşı oxuyan tələbədirlər, hansı ki, özlərinə gələcək həyatda yer tapmaq istəyirlər, deməli, və müxtəlif sahələrin peşəkarları, yenə də təkrar edirəm, kiçik və orta sahibkarlar, üstə gəl dövlət sektorunun orta və aşağı idarə etmə zəncirində belə deyək, iştirak edən və çalışan adamlar, bunlar hamısı Azərbaycanda dəyişiklik istəyir. Dəyişiklik istəyir. Və bu dəyişiklik istəyinə cavab vermək vəzifəsini biz bir siyasi təşkilat kimi öz üzərimizə götürmüşük. Müxalif siyasi partiya lideri kimi öz üzərinizdə hansı məsuliyyəti hiss edirsiniz? Siyasətçinin üzərində məsuliyyət daim tarixidir. Başqa nə məsuliyyət var? Ancaq tarixidir və Azərbaycan vətəndaşları qarşısında məsuliyyətdir. Real Partiyasının irəli sürdüyü əsas siyasi tələblərdən biri sizin azad edilməyiniz idi. Hazırda siz azadlıqdasınız. Nədən başlamağı planlaşdırırsınız? Biz artıq başladıq.
və hal-hazırda Realın Respublikaçı Alternativinin təşkilatlanması prosesi güclənir. Mənim iştirakım olmadan faktiki bir yeni bir təşkilat qurulub, həm miqyasına görə, həm gücünə görə, həm kadr potensialına görə. Bu partiyada, bu təşkilatda olan insanların böyük bir qismini mən heç tanımırdım, indi tanıyıram və tanıdıqca da işin böyüklüyünü, işin əzəmətini mi demək olar, dəyərləndirməyə başlayıram. Çox şad oldum ki, mənim olmadığım dövrdə belə bir yüksək potensialı, kütləviliyi və enerjisi olan bir təşkilat qurdular bizim dostlar, yoldaşlar. Və biz bu təşkilatı seçkilərə aparacaq və seçkilərdə qalib gəlmək fikrindəyik. Nə zaman olursa, erkən seçki olursa, erkən seçkidə, vaxtı-vaxtında keçirəcək seçkidədirsə, vaxtı-vaxtı keçirilən seçkidə. Mən elə seçki ilə bağlı bir sual vermək istəyirəm, İlqar bəy. Sizi dəstəkləyən elektorat, sizi dəstəkləyən insanlar məlumdur. Siz özünüz də bunu bilirsiniz. Bəs sizi hələlik dəstəkləməyən insanları sıralarınıza cəlb etməyi necə düşünürsünüz? Səslərin maksimallaşdırılması mövqeyinin nail olmaq siyasətçi qarşısında, yəni seçkiyədə iştirak edən siyasətçi qarşısında ən çətin, qarşısında duran ən çətin vəzifələrdən biridir. Əlbəttə ki, seçicilərin hamısının səsini biz qazana bilmərik. Bu, heç buna heç ehtiyac da yoxdur. Və bizim üçün əsas o seçicilərdir ki, o vətəndaşlardır ki, onların səsini qazanmaq istəyirik ki, onlar Azərbaycanın tərəqqisinə öz əməyi ilə, öz uğurları ilə, öz bacarıqları ilə və öz istəyi ilə, öz səmimiyyəti ilə töhfə verə bilərlər və istəyirlər bunu. Bu insanlar yenə də öz bacarıqlarına, öz imkanlarına, vaxt ayırıb, zaman ayırıb, sərmayə qoyub, inkişaf elətdirmiş insanlardır. Yenə də bunlar orta sinif, sahibkarlar, kiçik və orta sahibkarlar, dövlət sektorunda işləyən orta və aşağı idarə etmə məmurları, müəllimlər, həkimlər, müxtəlif peşə sahibləri, o cümlədən incəsənətdə olsun, istəyirsə mühəndislikdə olsun. Yəni ki, tələbələr, hansı ki, çox istəyərlər ki, yeni iqtisadi fürsətlər, sosial fürsətlər yaransın və onlar həmin fürsətlərdən faydalansınlar. Bu insanların Azərbaycanın strateji inkişafına ən çox töhfə verəcəyinə biz inanırıq. Və onların səslərini biz cəlb eləmək istəyirik. Və təbii ki, bunların səsini cəlb edəndən sonra onlar hamısı öz təsirlərini digər təbəqədən olan vətəndaşlara da təsir yaya bilərlər və cəmiyyətdə lazımi əhval-ruhiyyə və lazımi siyasi abhava yaradarlar ki, seçkilərdə biz artıq lazımi uğuru qazanaraq bütün vətəndaşları qucaqlaya bilək, onları, bütün milləti irəli apara bilək. Bizim məqsədimiz budur. Biz hər bir seçicinin səsini özümüz qazana bilmərik. Əlbəttə ki, başqa partiyalar və ya başqa namizədlər də səs qazanacaqlar. Amma ki, biz Azərbaycanın aparıcı qüvvəsini öz siyasətimizə cəlb edə bilsək və biz buna yaxınıq, bəlkə də nail olmuşuq artıq, biz inkişaf, Azərbaycanın inkişaf strategiyasını diktə edə biləcəyik və bu inkişaf strategiyası əlbəttə bütün Azərbaycan vətəndaşlarına fayda edir. Son illər beynəlxalq ictimaiyyət, xüsusilə də insan haqları müdafiəsi təşkilatları, beynəlxalq media qurumları bildirdilər ki, Azərbaycanda vətəndaş cəmiyyətinə təzyiqlər artıb, blogerlər, jurnalistlər, müxalif fəallar təqiblərə məruz qalır. Siz keçirdiyiniz ilk mətbuat konfransında siyasi mübarizənizi davam etdirəcəyinizi demişsiniz. Real partiyası siyasi partiya olaraq bu mübarizəni davam etdirmək üçün hansı resurslara malikdir? Onlar, siz dediyiniz təşkilatlar məncə hətta yumşaldırlar bəzən deyəndə ki, müəyyən təqiblər yox. Vətəndaş cəmiyyəti, mülki deyək ki, cəmiyyət demək olar darmadağın olun bu 5-6 il ərzində.
sivil toplum qurumları, onlardan tək-tək təşkilatlar qalıb, bəzi şəxslər qalıb, hansı ki, hələ də sivil toplum funksiyasının bir qismini yerinə yetirirlər. Darmadağın olunmuş vəziyyətdədir. Nə təqib? Kimi təqib edəcəksən? Heç kim qalmadı. Ona görə yumşaldırlar. Bu dəyərləndirmələr yumşaldılmışdır. Lakin bununla belə yeni fürsətlər əmələ gəlir. Azərbaycanın daxilindən fürsətlər əmələ gəlir və bu fürsətlər insanların, vətəndaşların istəyinə bağlıdır. Biz də bu istəklərə, bu arzulara cavab vermək istəyirik. Çünki onlar tərəqqipərvər istəklər və niyyətlərdir. Biz də Azərbaycanın tərəqqisini istəyirik. Vətəndaş cəmiyyəti təşkilatları uzun müddət, əlbəttə ki, beynəlxalq dayanışma, həmrəylik formatında çalışıblar. Bu özü bəlkə də bəzi insanları ruhdan salırdı ki, daxili qüvvələr, daxili güc, bir növ, sosial güc nəzərdə tuturam, imkanlar buna səfərbər edilmirdi. Lakin indi insanlar başa düşür ki, anlıyor ki, azərbaycanlıların özündən başqa heç kim bu ölkədə demokratiyanın, azadlığın inkişafına həll edici töhfə verə bilməyəcək. Hansısa yardım ola bilər, hansısa layihələr ola bilər, bunlar hamısı çox məhdud beynəlxalq yardımları nəzərdə tuturam. Onlar hamısı çox məhdud funksiyaya malikdir. Əsas güc, əsas təşəbbüskarlıq, o cümlədən siyasi təşəbbüskarlıq Azərbaycanın daxilindən gəlməlidir və gəlməkdə davam edir, bundan artan həcmdə gəlməyə davam edir və Azərbaycan vətəndaşları öz ölkəsinin taliyi ilə, gələcəyi ilə daha fəal şəkildə ilgilənməyə başlayır. Son illər beynəlxalq ictimaiyyət həm də Azərbaycanda keçirilən seçkilərin beynəlxalq standartlara cavab vermədiyini bildirib. Sizcə seçki prosesinin ədalətli və şəffaf keçirilməsi üçün siz hansı işləri görə bilərsiniz? Bu prosesin yaxşılaşdırılması üçün hansı işlər görülməlidir? Məncə, biz prosedurlardan çox da yapışmamalıyıq. Seçki qanunları pisdir, bəli, çox pisdir. Amma bununla belə mövcud seçki qanunları ilə də onları çalışdırmağa bacarsaq, biz seçki keçirə bilərik, Azərbaycan olaraq seçki keçirə bilərik. İndi hökumət bu vəzifənin öhdəsindən heç vaxt gələ bilməyib və istəməyib də. Lakin digər tərəfdən ona buna sövq edən amillər də bəlkə də yetərli olmayıb. Ona görə daxili amillər, ona görə bizim məqsədimiz və istəyimiz hazırda hökuməti seçkini düzgün, doğru, dürüst keçirməyə məcbur eləyən siyasi nüfuzu ortalığa qoymaq və bu siyasi nüfuzdan istifadə edərək Azərbaycandakı mövcud qanunların həqiqətən yerinə yetirilməsinə nail olmaqdır. Yəni, bu saat oturub da seçki qanunu dəyişək, orada filan vergülü, orada filan nöqtəni dəyişək yerini hansısa, bu debata biz girə bilərik. Amma bu debat 25 ildir, bu müzakirələr 25 ildir gedir. O vacib, o ikinci növbəli əhəmiyyət daşıyır. Əsas əhəmiyyət odur ki, biz fərqli siyasət təklif eləməliyik, vətəndaşlara hansını ki eləmişik və artıq bu fərqli siyasətin nədən ibarət olduğunu Azərbaycanda mümkün qədər çox insanlar görməlidir, mümkün qədər çox insan bunu anlamalıdır və həmin siyasətə, təklif elədiyimiz siyasətə görə bizi dəstəkləməlidir. Biz fərqli siyasət ortalığa qoymaq istəyirik. Prosedurlar haqqında uzun-uzadır müzakirələr hökumətlə açmaq istəmirik. Biz ona görə istəmirik ki, hökumət getsin, biz gələk. Biz ona görə istəyirik ki, bu rejim getsin, biz gələk. Biz ona görə istəyirik ki, onlar pis siyasət yeridirlər, biz isə yaxşı siyasət yeridəcəyik. Bizim prosedurlar falan, onlar hamısı ikinci növbəli məsələlərdir. İlqar bəy, və iqtisadi durumla bağlı da bir sual vermək istəyirəm. Əhalinin iqtisadi durumunun yaxşılaşdırılması üçün əgər seçkiyə getsəniz, hansı iqtisadi platformadan çıxış edərdiniz? İqtisadi platformaların tam təsviri üçün əlbəttə geniş söhbət lazımdır. Heç olmasa bir saat, iki saat biz sizinlə o barədə söhbət edə bilərik. Amma dəfələrlə təkrar elədiyimiz fikri bir daha demək istəyirəm. Bizim iqtisadi platforma ondan irəli gələcək ki, Azərbaycanda
hal-hazırki iqtisadi sistem orta əsrlərin monopoliya sistemlərinə bənziyir və biz monopoliya sistemlərini ləğv eləyəcəyik. Dibində, kökündə Azərbaycanda hər hansı bir siyasi nüfuza bağlı monopoliya qalmayacaq. Və bu monopoliyalar ləğv olunarkən paralel olaraq insanların təşəbbüskarlığı, iş adamlarının təşəbbüskarlığı üçün geniş fürsətlər, imkanlar yaradılacaq. Buna həm siyasi tədbirlər nəticəsində, yəni siyasət tədbirlər nəticəsində, eyni zamanda vergi və digər həvəsləndirmə tədbirləri nəticəsində buna nail olacaq və bunu təklif edirik. Və bununla da başqa bir paralel xətt Azərbaycanda sosial müdafiədir. Azərbaycanda sosial müdafiə bərbat vəziyyətdədir. İnsanların pensiyaları aşağıdır, müəllimlər çox aşağı maaş alırlar, həkimlər çox aşağı maaş alırlar, dövlət sektorində, dövlət müəssisələrində çalışan insanlar qəpik quruşa işləyirlər. Bunun da kökündə duran səbəb bir tərəfdən monopoliyadırsa, digər tərəfdən korrupsiya və vergi yığımında olan böhran. Azərbaycan indikindən daha çox vergi yığa bilər. Çünki daha çox vergi bazası yarada bilər, daha çox müəssisələr ola bilər Azərbaycanda və biz elə bir durum yaradacaq ki, iş adamları həvəslə vergi ödəsinlər, insanlarsa hansı ki sosial ehtiyacları var, o sosial ehtiyacları ədalətli tərzdə şəkildə ödəyə bilsinlər. Bizim iqtisadi platformamız qısaca bu belə olacaqdır. Siz həbsdən azad edildikdən sonra qərb ölkələrinin nümayəndələri ilə görüşmüşsünüz. Qərbdən, qərbin aparıcı ölkələrindən, demokratik ölkələrindən gözləntiləriniz nədən ibarətdir? Bu hakimiyyətə dəstək verməsinlər, bizə kifayət edir o. Bizə kifayət edir. Bizə, qərb ölkələri əlbəttə ki, demokratiyanın müdafiəsində, Azərbaycanda prinsiplərin müdafiəsində həmişə aparıcı rol oynayıblar beynəlxalq ictimaiyyət. Baxımını, beynəlxalq ictimaiyyətə gəldikdə. Lakin eyni zamanda bəzən mühüm səhvlərə də yol verilib. Azərbaycanda 2003-cü ildə atadan oğula hakimiyyətin ötürülməsində çox ümidlər yaranmışdı, yaradılmışdı süni olaraq və təəssüf ki, 2003-cü ildə qərb dövlətləri, Azərbaycanın qərb tərəfdaşları bax belə strateji səhvə yol verdilər. Mən düşünürəm ki, bəli, sonraki illərdə əlbəttə ki, bunu hamı anladı. Hətta İlham Əliyevin prezidentliyinə o vaxtı dəstək verən insanların bir çoxu məyus oldular beynəlxalq ictimai içində. Və bundan sonra mən düşünürəm ki, bizə azərbaycanlılara vacib olan odur ki, hər hansı bir kənar qüvvə istər qərbdən olsun, istər şərqdən olsun, bu rejimi seçki zamanı və ya siyasi, hər hansı bir siyasi proses zamanı bu rejimə dəstək verməsinlər. Biz özümüz onu hər şeyi bacararıq. Hər şeyi bacararıq, sadəcə olaraq bizə kənardan mane olmasınlar. İlqar bəy, çox təşəkkür edirəm müsahibəyə görə. Siz də sağ olun. Neft Araşdırmaları Mərkəzinin rəhbəri İlham Şaban Amerikanın səsinə müsahibəsində Azərbaycanın beynəlxalq neft şirkətləri ilə həyata keçirdiyi layihələrdən danışıb. Onunla müsahibəni Bakı müxbirimiz Pərvanə Bayramova aparıb. İlham bəy, 1994-cü il sentyabrın 20-sində Azərbaycan beynəlxalq şirkətlərinin iştirakı ilə ilk müqaviləsini imzalayıb. Ötən 24 ildə Azərbaycan dövlətinin beynəlxalq layihələrdən mənfəəti nə qədər olub? Ümumilikdə götürsək, Azərbaycan bu illər ərzində, yəni 99-cu ilin dekabrından, yəni ilk mənfəətini o zaman qazanmışdı. İndiyənə qədər 140 milyarddan artıq, yəni dollar ekvivalenti ilə mənfəət əldə edib. Bu, Azərbaycanın sırf neft fonduna gəldiyi gəlirlərdir. Ancaq bundan əlavə beynəlxalq şirkətlər həmçinin 10 milyarddan artıq Azərbaycan dövlət büdcəsinə vergi şəklində ödənişlər edib. Həmçinin Azərbaycan tərəfinin qazancı bununla da məhdudlaşmır.
dövlət şirkətləri, birgə müəssisələr, özəl şirkətlər, hansı ki bu iri layihələr çərçivəsində onlar padraşçı qismində, sap padraşçı qismində iştirak ediblər, orada o layihələrdən gəlir əldə ediblər, vergilər ödəyiblər, ondan sonra mənfəət əldə ediblər. Bunun da ümumi hesablasaq, təqribən bu da bir 5 milyard dollar həcmində olub. Yəni, bunları hamısını biz cəm halına salsaq, Azərbaycan dövlətinin ümumilikdə qazancı bu layihələr çərçivəsində 155 milyard dollardan artıqdır. Azəri Çıraq Günəşli layihəsi ilə bağlı müqavilənin müddəti 2017-ci il sentyabrın 14-də 2050-ci ilədək uzadılıb. Bu, hansı səbəbdən irəli gəlib? Azərbaycan özü öz resurslarını istismar etmək gücündə deyil. Həmin müddətə 430 milyon tona yaxın bu blok çərçivəsində artıq neft ehtiyatları çıxarılmışdı. Ancaq ümumilikdə təqribən 1 milyard onun ehtiyatları vardı. Yəni, yarıdan çox ehtiyatlar Xəzərin Azəri Çıraq Günəşli kontraktı çərçivəsində hələ çıxarılmamış qalırdı. İkinci bir tərəfdən, onun o ehtiyatların üzdə olan hissəsi çıxarılmışdı. Daha çətin hissəsi qalırdı. Bunun üçün də yeni texnologiyalar, daha mütərəqqi texnologiyalara ehtiyac var idi. Başqa bir tərəfdən də heç də Azərbaycan o yolu tutmaq istəmirdi ki, bu enerji resurslarının çıxarılması bu ancaq enerji təhlükəsizliyi məsələsidir. Bu həm də milli təhlükəsizliyə bağlı bir məsələdir ki, məhz xarici şirkətlər, özü də ki, böyük şirkətlər, böyük ölkələrə bağlı olan ölkələr Azərbaycanda təmsil olunsunlar. New York şəhərində hər il böyük foto yarmarka keçirilir. İki həftə davam edən bu sərgidə dünyanın hər yerindən gələn fotoqraflar 600-dən çox sənət əsəri təqdim edir. Fotoların çoxu dünyada mövcud olan sosial problemləri işıqlandırır. New York'dan Amerikanın səsinin müxbiri Nərmin Zeynallının süjetini təqdim edirik. Hər payız Brooklyn körpüsünün altında böyük şəhər salınır. Foto şəhər. Bu ülke ekspozisiyada 600-dən çox fotoqrafın işinə yer ayrılır. Fotovin dünyanın hər yerindən gələn və ortaq dildə, foto dilində danışan insanların hekayələrini sərgiləyir. Hər fotoqraf öz əsəri ilə bir yeni düşüncə yaratmağa çalışır. Burada fotonun gücü ilə dünyanı dəyişmək istəyən aktivistlər də var, beynəlxalq müsabiqə qalibləri də və sadəcə mövcud gözəlliyi insanlarla paylaşmaq istəyən estetlər də. Mövzular çox müxtəlifdir. Şərqi Avropadakı qeyri-müəyyənlik hissindən tutmuş, Afro-Amerikan kültüründə dini ritualların yerinə kimi. Ən çox diqqətimizi çəkən fotoqraflarla söhbət etdik. Hazırladığım fotoreportaj Estoniya qaraçıları haqqdadır. Cəmi 1000 nəfərdən ibarət toplum yerli əhali ilə qaynayıb qarışmır. Yəni, tamamən cəmiyyətdən təcrid olunmuş halda yaşayır. Ona görə də onların evinə girib bu cür səmimi fotolar çəkmək mənim üçün çox böyük bir uğurdur. Və çox sevinirəm ki, bu insanları tanımışam, onları dünyaya olduqları kimi göstərə bilirəm. Mənim foto hekayəm Estoniyanın qaçqın şəhərciyini təmsil edir. Dövlət imigrantlara sovet vaxtından qalan köhnə kommunal evlərdə sığınacaq verib. Ucqar kəndlərdə yerləşən bu evlər 70-ci illərdə kənd təsərrüfatının inkişafına xidmət etmək məqsədi ilə tikilib. Bugün o yerlərdə nə kənd təsərrüfatı var, nə də sosial həyat və bu insanlar o evlərdə kölgə kimi yaşayırlar. Keçmişlə gələcəyin arasına sığınan kölgələr kimi. Beləliklə, bir körpünün altında bir-birindən istedadlı insanlarla tanış olub maraqlı hekayələr dinlədik. New York bir daha bütün dünyaya eyni məsafədən baxmağımıza kömək oldu. Sərgidəkən düşündüm, sosial şəbəkə şəkilə, fotoya münasibətimizi necə də dəyişib? Artıq foto çox insan üçün öz mükəmməl həyatını insanlara göstərmək vasitəsinə çevrilib. Nə yaxşı ki, foto sənətindən hələ də gerçəkləri göstərmək üçün istifadə edən insanlar var. Bugünkü həm söhbətlərimiz kimi. Bununla da Amerika İcmalı proqramında bugünkü görüşümüz sona çatır. Siz Vaşinqtondan hər həftə efirə çıxan proqramlarımızı, eləcə də dünyaya baxış
və şovbiz buraxılışlarını Amerikanın səsinin Facebook və Twitter səhifələrində, ha belə Azərbaycan xidmətinin veb saytında izləyə bilərsiniz. Mən Dilşad Əliyarlı sizinlə xudahafizləşirəm. Sağ olun, gələn görüşədək.